Bu mezhəbin ifşa edilməsinin və Əhləbeytin sirrinin ortaya çıxmasının qarşısını almaq məqsədi ilə təqiyə edilir. Yəni yalan danışlaraq əqidə gizlədilir. Belə ki təqiyə olmasaydı Şii məsəbi yox olub gedərdi. Hörmətli izləyicilər, yaxşılığa əmr edib pislikdən çəkindirmək, hə ha belə haqq bəyan olduqdan sonra ondan üz döndərməmək Quranda bizə əmr edilən vacib əməllərdəndir. Buna görə də biz həvətenlərimizə haqqı bəyan etmək üçün nəsihətlər silsiləsini davam etdirir və haqqı axtaran hər bir müsəlmanın nəsihətlərimizi qəbul edəcəyinə ümid edirik. İlk öncə İslam dinində icazəli təqiyənin nə olduğunu anlayaq. İcazəli təqiyə hər hansı bir müsəlmanın ölüm təhlükəsi kimi zəruri hallarda öz həqiqi inancını gizlətməsi və əksini deməklə təhlükədən xilas olması üçün edilən əməldir. Belə ki, uca Allah öz Kərim kitabında bu barədə belə buyurur: Möminlər möminləri qoyub kafirləri dost tutmasınlar. Bunu edən kimsə bilsin ki, Allah ilə onun heç bir əlaqəsi yoxdur. Ancaq onlardan gələn təhlükədən çəkinməklə ehtiyat etməyiniz istisnadır. Allah sizi özündən şəkildir. Dönüş də ancaq Allahadır. Əl-İmran surəsi 28. Təqiyə zərurət halında və əsasən kəfirlərə qarşı edilir. Buna baxmayaraq, Əhlüsünnənin etiqadına görə, insanın ölüm təhlükəsi anında belə həqiqəti demesi daha üstündür. Bu cür zulümle öldürülen insan ise şehirlik mertebesine yükselir. İslam dininde tegiyenin ne olduğunu, hansı hallarda ve esasen kimlere karşı edildiğini bildikten sonra, gelin şiə mezhebinde olan tegiyye anlayışına, onların kitablarında tegiyenin nice izah edildiğine ve bunun onlar üçün ne cür əhəmiyyət kəsb etdiyinə nezer yetirək. Şia mezhebine göre tegiye nedir? Bu məsələyə görə təqiyə əsli etibarı ilə haram yox, əksinə halal olan bir əməldir. Bu məsələyə görə təqiyə rüxsət deyil, əksinə mütləq bir şəkildə yerinə yetirilməsi vacib olan əməllərdən hesab edilir. Bu məsələyə görə təqiyə zərurət yox, fəzilət sayılır. Bu məsələyə görə təqiyə əsli etibarı ilə nəinki kafirlərə, hətta müsəlmanlara və xüsusilə də əhlisünnət cəmaatına qarşı edilir. Bu məsələyə görə təqiyə namaz oruç kimi dinin esaslarından ve dinde ibadet sayılan emellerden hesap edilir. Şiye menbelerinde vesvedilen tegiyye İmam demiştir, tegiyye benim ve ata babalarımın dinidir. Tegiyyesi olmayanın imanı yoktur. Cevher Sadık demiştir, dinin onda dokuzu tegiyyedir. Tegiyyesi olmayanın dini yoktur. Tegiyeni terk eden, namazı terk eden kimidir? Geydədəki Şiəyəmə səbi öz batil inanclarını insanlara yeritmək üçün az öncə eşitdiyimiz hədislər mislində 10 minlərlə hədisləri Əhləbeyt adından uydurmuşlardır. Şiəyəmə sevinin təqiyə bu qədər önəm verməsinin səbəbi. Təbii ki, təqiyə barədə bu qədər təriflayaq sözləri və Əhləbeyt adına uydurulmuş bu qədər rəvayətləri görəndən sonra istər istəməz insanda belə bir sual ortaya çıxır. Nə üçün Şiə məsəbətəqiyə bu qədər önəm vermiş? Onu namaz kimi dinin əsaslarından bir əsas halına gətirmişdir. Şiə alimlərinin təqiyə barədə yazdığını incələdikdə və Şiə etiqadı ilə yaxından tanış olduqda məlum olur ki, bunun əsas olaraq 3 səbəbi vardır. 1-ci səbəb. Təqiyə etməklə əsl etiqadı gizlətməkdir. Teqiyə etməklə Şiəlik məzsəbinin həqiqətlərini gizlətmək və əksini deməklə başqalarının aldadılmasına icazə verməkdir. Şiəlikdəki batil teqiyə əsasən Şiəlik etiqadında olan kəs öz etiqadını gizlədə və rahat şəkildə yalan danışa bilər. Şiəlik etiqadında olan və bu etiqadı yaxşı bilən kəs məzsəbdə olan bir çox murdar və iyrənc etiqadları başı dik və alnı açıq şəkildə bəyan edə bilər və bunları gizlətmək üçün təqiyədən istifadə edir. Təsəvvür edin ki, Quranın tahrif edilməsi, Allahın Quranda təriflədiyi sahabelərin demək olar ki, hamısının kafir olması, özlərindən başqa bütün müsəlmanları zinadan törəmə saymaları, 12 imamlıq etiqadında olmayan hər kəsi kafir görmələri, onların mallarını və canlarını halal görmələrini və bunun kimi digər iyrənc inanclarını gizlətməsələr Bu mezhebin batıl olması ve bu yolu heygetleriyle izleyenlerin nece tehlikeli olması gün kimi aydın olar. Buna göre de onlar tegiye yolu ile hakkı gizledir ve tegiye ile de hayat sürürler ki Müslümanları hak yoldan azdırmak onlara asan olsun. Misal için onlar ilkin merhalede sehabeler bari de itikad ettiklerini Müslümanlardan gizlederek ağız dolusu Müslümanlarla birliğin Zehdət olmağın zərurətindən danışdılar. Bu 1-ci mərhələdir. Sonra isə ehtiyatlı bir şəkildə heç də bütün səhabələrin əməli salih olmadıqlarını eyham vururlar. Daha sonra isə səhabələrin adından uydurulmuş yalanlarla dolu nağıl və hekayələrin təbliqatına keçərlər. Bir də ayılıb görürsən ki, sən də artıq onlarla birlikdə məatən qurup yalançı gözyaşları tökürsən və qəlbin səhabələri sevən müsəlmanlara qarşı nifrətlə doludur. Başqa bir misal. Məsəbin həqiqətlərini bilməyən Şiənin və digər müsəlmanların yanında Şiəliyə görə Quran tahrif edilmişdir deyilsə, bu etiqadın mahiyyəti üzə çıxacaq və insanlar Şiəlilikdən uzaqlaşacaqlar. Ona görə də Quranın tahrif olunması üzərində bütün Şiə alimlərinin ittifaq etməsini və bunun məsəbblərinin zərurətlərindən olmasını siravi müsəlmanlardan təqiyə yolu ilə gizledirlər. Exceldə bu məsələ üst tutmaq geyr-mümkün olardı. Böyük Şiə alimi Əbülqasım el-Xoy demişdir. Taqiyə məhz Şiələrin müxaliflərdən, yəni digər müsəlmanlardan gizlənmələri, özlərinin Şiə məsbəbinə mənsub olmalarının gizlədilməsi və elverişli bir mövqe tutaraq müxalifləri idarə etmək məqsədi ilə icazəli olmuşdur. Misal olaraq sözü gedən adam, yəni hər hansı bir Şiə mənsubu özünü hənəfələrin yanında həmbəli və ya həmbəllərin yanında hənəfi kimi göstərir. Nəticədə o, özünün həqiqi əqidəsini gizlədəcək və Şiə Rafizə olaraq qəbul edilməyəcəkdir. Beləliklə də müxaliflərə qarşı xoş görünmə və onları ələ alma yolu ilə hərəkət etmiş olacaqdır. 2-ci səbəb. Teqiyə bu məsəbin qeyri-şiyam müsəlman toplumuna qarşı yürütdüyü düşmənçiliyini gizlətməsi üçün bir vasitədir. Şiilik əqidəsini yaxından tanıyan hər bir kəs bilir ki, 12 imam əqidəsində olmayanlar bu məzsəbə görə kâfirdirlər. Onların qanları və malları halal, nəsrani və otpərəstdən daha şərlidirlər. Özləri də itdən, donuzdan pisdirlər. Onları söymək, təhqir etmək və onların qeybətini etmək bu məzsəbə görə halaldır və bəyənilir. Təbii ki, dünya müsəlmanlarının cəmi 10-15%-ni təşkil edən bir məsbəb bu düşmənçilik etiqadını asanlıqla bəyan edə bilmir. Təqiyə iküzlülük edərək qəlblərində müsəlman toplumlarını kafir gördükləri halda zahirdə özlərini müsəlman cəmiyyətinin bir üzvü və müsəlman toplumu ilə birlik nümayiş etdirən mülayim və insansevər bir məsbəb kimi göstərmişlər və vəhdət şüarları ilə onları aldatmağa çalışmışlar. Lakin tarixə nəzər saldıqda görürük ki, iqtidara və gücə yiyələnen elə bir şiiə dövləti yoxdur ki, qeyri-şiiə müsəlmanlara qarşı qətliam həyata keçirməsin. Tarix boyu müsəlman xəlifəlikləri Avropaya, Asiyaya İslamı yaydıqları halda, bu Fatimilər, Şəfəvilər kimi şiiə dövlətləri onlara qarşı vuruşmuş Xaçpərəst səlibçilərlə və Bütpərəst manqollarla işbirliyi etmişlər. Bu səbəbdən də Şiəlin dürüstlük və vəfadarlılıq kimi xüsusiyyətlərə sahib olduğunu demək çox çətin və daha doğrusu qeyri-mümkündür. Sizcə təqiyəni, ikiüzlülüyü dinlərinin əsası halına gətirmiş bir məsəbə necə inanmaq və necə etibar etmək olar? Belə ki, böyük və məşhur Şiə alimi Khomeini yazır ki, təqiyə bəzən də qarşı tərəfi idarə etmək üçün ola bilər. Taqiyenin bir növü də insanları idarə etmək və zahirdə onların sevgi və simpatiyalarını qazanmaq üçün olur. Khomeini yazır: "Taqiyenin icazəli və ya vacib olması insanın özünün və ya başqasının həyati üçün təhlükə hiss etməsi səbəbinə bağlı deyil. Əksinə, hədislərdən də göründüyü kimi, Bu şəxsi mənfəət və məsləhətlərə görə müxaliflərə, yəni Əhlüsünnə cemaatına qarşı təqiyə ilə davranmaqda bir çox faydalar vardır. Buna görə də təqiyə əməl etmək can qorxusu və təhlükə olmasa belə yenə də vacibdir. 3-cü səbəb siyasi səbəbdir. Bilməliyik ki, Şiəliyə görə rəhbərlik qeybdə olan 12-ci İmamə və onun xüsusi nümayəndəsinə aiddir. Başqa sözlə fəqihin vilayəti, vilayətul fəqih nədir araşdırması edən hər bir insan məsələnin nədən ibarət olmasını gözəl surətdə anlaya bilər. Bu etiqad Şiəliyi həqiqətləri ilə qəbul edən hər bir şəxsi yaşadığı istənilən bir müsəlman ölkəsində dövlətçilik və millət anlayışlarını tərk etməyə vadər edir. Guya 12-ci imamın və nümayəndəsinin rəhbərliyi altında olan İran kimi dövlətə və onun maraqlarına xidmət etməyə yönəldir. Təbii ki, bu məqsədə nail olmaq üçün mövcud müsəlman dövlətləri çevrilməli və vilayətul fəqih etiqadında olan Şiiyə mənsubları tərəfindən ələ keçirilməlidir ki, İran kimi bir dövlətə birləşmək mümkün olsun. Buna görə də yaşadıkları ölkələrdə hakim və iqtidar güvvələrinin yanında əsl etiqadlarını gizlədərək özlərini haqlı təhlükələrdən qoruyurlar. Adətən bu etiqadlarını aşkar edə bilmədiklərindən ötürü təqiyə yolu ilə özlərini hakimiyyət yanında onlara qarşı vəfalı bir məzsəb kimi göstərirlər ki, bunun nəticəsində də hakim güvvədən özlərinə qarşı gələ biləcək təhlükədən özlərini sığortalamış olsunlar. Bunu edə bilmələri üçün yeganə yol təqiyədir. Deməli, Khomeini demişkən, təqiyə olmasaydı Şii məsəbi çoxdan silinib məhvolardı. Hümeyni yazır. Məsəbin ifşa edilməsini və Əhli Beytin sirrinin ortaya çıxmasının qarşısını almaq məqsədi ilə təqiyə edilir. Yəni yalan danışlaraq əqidə gizlədilir. Batil dövlətdə haqqın gizlədilməsi vacibdir. Təqiyə əsasən dini və siyasi məqsəd və mənfəətlər səbəbiylə edilir. Belə ki, təqiyə olmasaydı Şii məsəbi yox olub gedərdi. Ey Şii həmvətənim, Video çarxımızı buraya qədər izləmək sənə nəsib olubsa, artıq lazımınca düşünməlisən. Sənin kimi ağl sahibi birisinin təqiyəni qəbul etməməsi və bu çirkin eytiqaddan uzaqlaşıb özünü qoroması gərəkər. Uca Allah'a dua edirik ki, bizi də, sizi də sevdiyi və razı qaldığı haqq yoluna yönəltsin.